Bismillahirrahmanirrahim. Hər birinizi xoş gördük, əziz və dəyərli dostlar. Bu günləri İslam dünyasının üçüncü ən böyük bayramı olan Qədr-Qum bayramı günü münasibəti ilə Mövlamız Həzrəti Əmirəl-Möminin əleyhissalamın vilayəti günü imamlığa seçildiyi gün münasibəti ilə hər birinizi təbrik edirəm. Və Allahdan o böyük şəxsiyyətin həqiqi aşiqlərindən və davamcılarından olmağımızı arzu edirəm. Dəyərli dostlar, bu gün elə bir gündür ki, tarixdə, tarixin yaddaşına Allahın əmri ilə elə bir formada yazılıbdır ki, heç bir bəşər o yazılanları pozmaq qüdrətində deyil. Bu günləri Qədr-Qum günüdür, Qədr-Qum bayramı günüdür. Biz Həzrət Rəsulullahın bir çox insanlara tapşırıqları ki var. Onlar müstəhəb tapşırıqlar var, vacib tapşırıqlar var. Bir sıra əməllərdən ibarət olan Həzrət Rəsulullahın tapşırıqları var. O cümlədən Həzrəti Əmirəl-Möminin əleyhissalamın vilayəti ən vacib tapşırıqlardan biri idi ki, İnni tarikum fikum sagalayn kitaballahu ve itrati ahli beyt. Hazreti Resulullah buyurdu ki: Ey ümmetim, ey müslümanlar, ey insanlar, sizin aranızda iki tane en değerli emanet koyup gedirəm. Onun birincisi budur ki, Allah'ın kitabı müqəddəs Kur'an-ı Kerim, digəri isə mənim itrətim, gözümün nuru olan ahli beytimdir. Əgər bu ikisini bərabər birlikdə tutarsanız, bu ikisini bərabər sevərsəniz və bu ikisinin yolu ilə düzgün addımlayar və düzgün gedərsəniz, nicat tapmış olarsınız. Əgər bunların birindən birini tutub, digərini boşdasanız, digərini buraxsanız, onda zəlalətə düşər olacaqsınız. Və Allahın əmri idi ki, Həzrət Rəsulullaha buyurur, bəlliğ mə unzilə iləyik. Çatdır, ya Rəsulallah. Nəyi çatdır? Həzrəti Əmirəl-Möminin ələyəleyhissalamın vilayətini, imamlığını cəmaata çatdır. Və buyurur ki, əgər sən bu işi görməsən, 23 illik zəhmətin peyğəmbərliyin hədər getmiş olar. Həzrət Rəsulullahın sünnəsi tapşırıqlarından biri də bu günün, bu bayramın 3 gün qeyd olunmasıdır. Necə ki, Həzrət Rəsulullah axırıncı vida həccində bu əməli yerinə yetirmişdir. Biz tarixə baxırıq, görürük ki, Həzrət Rəsulullah o qızmar, isti havada, o insanların dözməyə çətinlik çəkdiyi isti havada cəmaatı 3 gün gözlədir. Cəmaat bir-birinin arasında sual eləyirlər bir-birinə. Bu hansı xəbərdir ki, bu qədər bizlər isti qumların üstündə və isti havada dayanıb o xəbəri gözləyirik? Allah hansı ayəni nazil eləyir və hansı xəbəri Həzrət Rəsulullaha əmr eləyibdir ki, Həzrət Rəsulullah o xəbəri bizlərə çatdıracaq? İnsanlar üçün də çox maraqlı idi. Elə o məqam gəldi, çatdı. Allah təbarək və təala buyurdu ki, bəlliğ mə unzilə iləyik. Çatdır, ya Peyğəmbər, Allahdan sənə nazil olanı çatdır. O nazil olan nə idi? Nazil olan bu idi ki, ya Rəsulum, sən özündən sonra Həzrəti Əmirəl-Möminin ələleyhissalamı xəlifə, rəhbər və ümmətə imam təyin elə. Elə ki, Həzrət Rəsulullah dəvələrin, atların üstünün yəhərindən, palanından minbərlər düzəltdirmişdi. Çıxdı özü minbərə ucaldı və Həzrət Əmirəl-Möminin ələleyhissalamı da yanına çıxartdı. Hər bir neçə metrədən bir insanlar bir neçə dənə hündür yer düzəltmişdi, yüksək yerlər düzəltmişdi ki, Həzrət Rəsulullahın sözünü başqalarına çatdırsın. Çünki tarixdə var, rivayətə görə 120 min həci var idi həmin orada. İçərisində qadınlar da var idi, kişilər də var idi. Buyururlar ki,
Həzrət Rəsulullah orada cəmaata üzünü tutaraq buyurdu ki, ey mənim cəmaatım, ey mənim ümmətim, ey müsəlmanlar, mən kuntum mövla, fəhəzə əliyyum mövla. Mən kimin mövlası və rəhbəriyəmsə, Həzrəti Əli əleyhissalam da onun mövlası və rəhbəridir. Bu xəbəri bir-birinə çatdırdılar, uzaqdakı insanlara yetişdirdilər. Və Həzrət Rəsulullah bu xəbəri çatdırandan sonra Allah Təbarik və Teala Maidə surəsində ayə ilə nazil oldu. Əl-yəvm əkməltu ləkum dinikum və ətməmtu aleykum. Dedi, bu günləri sizin dininizi kamil elədim. Sizin dininizi kamil elədim və bu günləri dininizi tamamladım. Həzrəti Əli əleyhissalamın vilayəti ilə din kamil oldu. Həzrət Əli əleyhissalamın imamlığından dinimiz kamil oldu. Və Allah Teala Həzrəti Əlinin vilayəti, imaməti ilə dinimizi kamil elədi, tamamladı. Tarixdə bir çox hadisələr baş verdi. Elə bir hadisələr ki, onu heç bir bəşərin gücü çatmaz, onu silə, təhrif eləyə, dəyişə, müəyyən haqqı aradan götürə apara. Çünki o haqq Allahın əmri idi, Həzrəti Rəsulullaha buyurmuşdu. Çünki bizim ayəmiz var Qurani Kərimdə, Allah Teala Qurani Kərimdə buyurur ki, Mə yəntiqu ənil həvə, in huva illə vəhyun yuha. Buyurur ki, Həzrət Rəsulullah öz həvayı istəyindən, öz kefindən qalxıb heç kimə heç nə deməz. Əgər Həzrət Rəsulullah bir nəfərə nəyi deyirsə, nəyi çatdırırsa, o Allahın vəhyidir ona, Allahın əmridir, o insanlara o xəbəri çatdırır. Dəyərli dostlar, Həzrət Rəsulullah bir sıra göstərişlərə orada əməl elədi. Bir sıra göstərişlərə göstəriş verdi, bir sıra əməlləri cəmaata əmr elədi ki, tapşırdı ki, bu işləri yerinə yetirin. Onlardan biri də nə idi? Onlardan biri də qeyd elədiyimiz kimi 120 min həci var idi. Qadınlı kişili. Həzrət Rəsulullah buyurdu ki, kişilər yaxınlaşsın bir-bir. Hamısı Həzrət Əli əleyhissalamdan əl tutsunlar, onun imamətinə beyyət eləsinlər və təbrik eləsinlər. Qadınlar üçün də tarixdə var, böyük bir teşt gətirdilər, içərisinə suyu tökdülər, qadınlar bir başından əlini saldılar həmin o teştin içərisinə, Həzrət Əmir Əl-Möminin Əli əleyhissalam da digər tərəfindən əlini saldı. Qadınlar əlini salaraq dedi ki, imamətini qəbul eləyirik və səni təbrik eləyirik, ya Əli. Buyururlar ki, hətta Həzrət Rəsulullaha sual olundu, ya Rəsulallah, bəs bu çox zaman almayacaqmı? Dedi, bu nə qədər istəyir o qədər zaman aparsın, uzun çəksin, bu Allahın ən mühüm xəbəridir bəşəriyyət üçün göndərdiyi, mən onu icra eləyirəm. Dəyərli dostlar, mən Allahdan arzum istəyim budur ki, bizləri Əmir Əl-Möminin Əli əleyhissalamın vilayətində sabit qədəm olan bəndələrdən qərar versin. Həzrəti Əmir Əl-Möminin Əli əleyhissalamın vilayəti ilə kamil olan dində bizləri sabit qədəm versin. Və bizləri o böyük şəxsiyyətlərin haqqını dərk eləyib, yollarında düzgün gedən və onlar kimi çalışıb, onlar kimi həyatımızı düzəldib, onlar kimi əməl eləyən bəndələrdən qərar versin. Və səlamu aleykum və rəhmətullah və bərəkətun.